Fövqəladə Hallar Nazirliyinin Baş Əməliyyat İdarəsi və Beynəlxalq Axtarış Xilasetmə Dəstəsinin təşkilatçılığı ilə iyunun 9-dan 12-sinə qədər Salyan şəhərində taktiki xüsusi təlim baş tutub. Təlimə Nazirliyin Muğam Regional Mərkəzi ilə yanaşı müvafiq xidmətlərinin, Dövlət Agentliyinin və Mülki Müdafiə Qoşunlarının qüvvələri və dəstələri cəlb olunub. Təlimin əsas məqsədi komandir heyətinin idarəetmə bacarıqlarını artırmaq və şəxsi heyəti iri miqyaslı qəzalar zamanı müasir texnologiyalardan istifadəyə hazırlamaq olub. Hazırlıq mərhələsində FHN-in yerli və beynəlxalq humanitar missiyalardakı təcrübəsi bölüşülüb. BMT-nin Beynəlxalq Axtarış Xilasetmə Məsləhət Qrupunun katibliyinin təlimatları çərçivəsində iştirakçılara idarəetmə, koordinasiya və logistika standartları izah edilib. Həmçinin müasir peyk rabitə və axtarış sistemlərinin imkanları praktiki olaraq nümayiş etdirilib. Praktiki hissə isə Muğam regionunda intensiv yağışlar səbəbindən yaranan şərti su basma və Salyandakı inzibati binada baş verən dağıntı ssenarisi üzrə keçirilib. Mütəxəssislər dron, akustik cihazlar və termal kameralarla kəşfiyyat apararaq xəsarət alanların yerini müəyyən ediblər. Ardınca xilasedicilər dağıntı altından və hündürlükdən xilas etmə, yanğın söndürmə, kimyəvi qəzanın ləğvi və ilk yardım tapşırıqlarının peşəkarlıqla icra ediblər. Uğurla başa çatan təlimin sonunda əməliyyatların gedişi şəxsi heyətlə birlikdə geniş təhlil olunub və müvafiq qiymətləndirmə aparılıb.